STM Beats. Eksemli lər artıq boşluqlar. Dəqiqədən istəyir Zeyzman meydanda Silvio Rodriguez hazırlaşır. Zeyzman Silvio topladadır. 3-1. Keçilə bu oyunda 4 dənə qoyur Silvio Rodriguez. Olma istəyində idi, amma burada. Nə qədər vaxt oldu Silvio Rodriguez'in bu zərbəyə hazırlanmağa. Heç kim olamadı, onu da yalnız bir futbolcular yayındı. Rodriguez zerbe indirir kapıya, top çok az. Hello.
zərbə də endirir, alçaq topu qapının üstünə vurur. Yəni göndər, əsvar kamaramız Silverad Ligi istiqamətlə kimi getməz olacaq, Divan Verziyev. Yalnız o yetişib cəhəmi meydanı. Silvionun zərbəsi uzaq, noxtuzdur işte. Qazan kimi gedir, Silverad Ligi istiqamətlə. Silvionun gözü saxlıyor, bindir. 4 dəqiqə var, növbək. Listen, I need you.